Hazırda Türkiye'nin paytaxtı Ankara'da Prezident Sarayındayıq və bugün artıq Azərbaycanın baş naziri Əli Əsədovun rəsmi görüşləri başlayıb. Ötən gün axşam saatlarında Azərbaycanın baş naziri Əli Əsədov Ankara'ya səfərə gəldi və bugün səhər saatlarında baş nazirin başçılıq etdiyi nümayəndə heyəti birlikdə Anıt qəbri ziyarət etdilər və əklil qoydular. Ondan sonra isə baş nazirin başçılıq etdiyi nümayəndə heyəti birlikdə Prezident Sarayına yollandı və burada Türkiyə Prezidentinin köməkçisi Vice Prezident Fuad Oktay'la təkbətək görüş keçirildi ki, hazırda da otaqda həmin bu görüş davam edir. Bir çox məsələlər müzakirə edilir. Daha sonra isə baş nazir Əli Əsədov Azərbaycandan gələn nümayəndə heyəti ilə birlikdə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşəcək və təkbətək görüşün də keçirilməsi planlaşdırılır. Ümumilikdə bugün proqram çox zəngindir. Onu da vurğulayım ki, koronavirusla mübarizə çərçivəsində məhz keçirilən tədbirlərdə COVID-19-la mübarizə üçün işlər də gücləndirilib. Demək olar ki, bura gələn nümayəndə heyəti hər biri xüsusi testlərdən keçirilib. Bugün dediyim kimi çox zəngindir proqram və buradan sonra biznes forum keçiriləcək ki, bu biznes forumda da iki ölkə arasında müəyyən məsələlər, təbii ki, ticarətlə bağlı məsələlər müzakirə ediləcək. Həmin bu biznes forumda eyni zamanda Türkiyədəki iş adamları ilə də görüşün keçirilməsi planlaşdırılır. Onu da qeyd edeyim ki, baş nazir Əli Əsədov Türkiyə Böyük Millət Məclisinə də yola düşəcək və Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopla da görüşünün keçirilməsi planlaşdırılır. Qeyd edeyim ki, biznes forumda Türkiyənin ticarət naziri Ruxsar Pekcan və Azərbaycanın iqtisadiyyat naziri Mikhail Cabbarov çıxış eləyəcəklər və onlar da Türkiyə-Azərbaycan arasında qarşıya qoyulan ticarət əlaqələri və ticarət əlaqələrinin genişləndirilməsi ilə bağlı müzakirə edilən məsələlərə toxunacaqlar. Realtivi olaraq paytaxt Ankara'da Azərbaycanın baş naziri Əli Əsədovun başçılıq etdiyi nümayəndə heyətinin görüşlərini izləməkdə davam edirik. Sabaha qədər, yəni 19 fevral tarixinə qədər bu görüşlər davam edəcək.